Bugünkü mövzumuz loqopedik masaj təlimi idi. Masaj təlimindən praktik və nəzəri biliklər əldə etdik. Esmira xanımdan öyrənəcəyimiz çox şeylər var. Minnətdaram sizə. Bugün Esmira müəllimənin loqopedik masaj təlimində iştirak etdim. Bütün məqamları incə detalları ilə öyrəndim. Buradan özünə Esmira müəlliməyə şəxsi təşəkkürlərimi bildirirəm. Bugünə qədər bir çox masaj təlimi seminarında iştirak eləmişəm, amma bugünkü masaj təlimində qaranlıq qalan heç bir nöqtəm olmadı. Bizə bu şəraiti yaratdığınız üçün çox təşəkkür edirik.